Salam, hər vaxtınız xeyir. ASTV Xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Ən son və dəqiq məlumatlarla qarşınızdayıq. Diqqətiniz bizdə olsun. 2021-ci il ölkəmiz üçün bütün istiqamətlər üzrə uğurlarla müşayiət olundu. Vətən müharibəsində qazanılan qələbənin yaratdığı reallıqların möhkəmlənməsi ilə yadda qaldı. Bugünkü gerçəklik 2022-ci il üçün daha nikbin olmağa əsas verir. Prezident İlham Əliyevin Dünya Azərbaycanlılarının Həmrəyliyi günü və Yeni il münasibəti ilə xalqa təbrikində də bu əminlik və mesajlar aydın nəzərə çarpırdı. 2021-ci il ölkəmiz üçün ilk növbədə torpaqlarını işğaldan azad edərək yaratdığı yeni reallıqları möhkəmləndirməsi ilə xarakterik oldu. Artıq 2-ci Qarabağ müharibəsinin nəticələri və yeni geosiyasi vəziyyət nəinki bütün region ölkələri müxtəlif güc mərkəzləri tərəfindən də olduğu kimi qəbul edilir. Azərbaycan Prezidentinin ötən ilin sonlarına yaxın Soçi, ardınca isə Brüssel görüşləri bu faktı bir daha təsdiq etdi. İstər Soçidəki birgə bəyanatda, istər Avropa İttifaqı Prezidentinin bəyanatda, anlatında və istərsə də şərq tərəfdaşlığı zirvə görüşünün yekununda qəbul edilmiş yekun sənəddə Azərbaycanın regionun gələcək inkişafı ilə bağlı müəyyən etdiyi yol xəritəsinə dəstək ifadə olundu. Yəni bütün dünya 2-ci Qarabağ müharibəsinin nəticələrini qəbul etdi və hesab edirəm ki, müharibədən sonra cərəyan edən proseslər bizim haqlı olduğumuzu bütün dünyaya bir daha sübut etdi. Bunun çox böyük əhəmiyyəti var. Çünki 2-ci Qarabağ müharibəsi dövründə bizə qarşı əsassız ittihamlar səsləndirilirdi. Bu əsassız ittihamların heç birinin real təsdiqi olmadı və müharibədən sonraki dövr bunu bir daha göstərdi. Ona görə müharibə reallıqlarını, müharibədən sonraki reallıqları qəbul etdirmək, hesab edirəm ki, siyasi baxımdan çox önəmli hadisə kimi sayıla bilər. Azərbaycan regionun gələcək inkişafını şərtləndirəcək sülh və əməkdaşlıq təşəbbüsləri ilə çıxış edir. Ancaq hər bir halda tarixi təcrübəyə istinad edərək təhlükəsizlik tədbirlərini də yumşaltmır, ordu quruculuğunu davam etdirir. İlin sonuna yaxın açılışı olan komanda birlikləri hərbi hissəsi bu prosesin yeni məzmunda davam etdiyini təsdiq edir. Bu komanda qüvvələri istənilən hərbi vəzifəni icra etməyə hazırdırlar. Onların sayı durmadan artır və artacaq. Və beləliklə, yeni, çevik, peşəkar və çox böyük imkanlara malik olan silahlı birləşmənin yaradılması onu deməyə əsas verir ki, biz hər an öz torpaqlarımızı, öz sərhədlərimizi qorumağa hazır olmalıyıq. Və 2021-ci ildə Ermənistan-Azərbaycan sərhədində baş vermiş bəzi insidentlər onu göstərdi ki, Azərbaycan üstünlüyü tam öz əllərində saxlayır. Bu il həm də Qarabağ və Şərqi Zəngəzurda bərpa quruculuq işlərinin davam etdirilməsi ilə əlamətdar oldu. Hazırda bölgədə 15 fərqli layihə üzrə 1400 kilometrdən artıq uzunluqda yolların, habelə telekommunikasiya şəbəkələrinin qurulması və rabitə xidmətlərinin təşkili üzrə işlər davam etdirilir. Son bir ildə Şuşa, Füzuli, Kəlbəcər, Cəbrayıl, Zəngilan, Qubadlıda yarımstansiyaların, Güləbrit və Kəlbəcər 1 su elektrik stansiyasının istifadəyə verilməsi, habelə yaşıl enerji konsepsiyasının tətbiqinə hazırlıq istiqamətində atılan addımlar bölgəni dayanıqlı enerji ilə təmin etməyə imkan verəcək. Deyə bilərəm ki, dünya müxaribələrinin tarixində müxaribələrdən sonra bu sürətlə heç bir yerdə quruculuq bərpa işləri aparılmıyor. Bizim əsas vəzifəmiz tezliklə keçmiş köçkünləri öz dədə-baba torpaqlarına qaytarmaqdır və buna biz nail olacağıq.
Öz gücü hesabına bərpa prosesini davam etdirən ölkəmizin ötənilki iqtisadi göstəriciləri də nikbinliyi yaradır. Belə ki, ilin 11 ayında iqtisadiyyat ümumilikdə 5,3%, qeyri-neft iqtisadiyyatı 6,4%, sənaye istehsalı 5,5%, qeyri-neft sektorunda sənaye 20,7%, valyuta ehtiyatları 2,2 milyard artıb. Artım dinamikası dövlətə sosial yönümlü siyasəti uğurla realizə etməyə imkanı verir. Təsadüf deyil ki, yanvarın birindən maaşlar, pensiyalar, təqaüdlər əhəmiyyətli dərəcədə artırılıb. Və nəhayət bu fonda Azərbaycanın böyük qayıdışa nə qədər prinsipial məsələ kimi baxdığını təsdiq edən daha bir fakt dövlət başçısının 2022-ci ili Şuşa ili elan etməsidir. 2022-ci ildə Şuşa şəhərinin 270 illiyini biz qeyd edəcəyik. 1752-ci ildə Pənah Əli xan Şuşanın təməlini qoydu və gələn il bu yubileyi biz böyük təntənə ilə qeyd edəcəyik. Bu şanlı tarixi nəzərə alaraq və Şuşanın bərpasını sürətləndirmək məqsədi ilə mən gələn ili Şuşa ili elan edirəm. Vüsal Mətləb, Natəman Babayeva, ASTV Xəbər. Birinci vitse-prezident Mehriban Əliyeva bayram münasibəti ilə təbriklərə görə təşəkkür edib. Təbrikdə deyilir, əziz bacılar və qardaşlar, təbriklərinizə görə və xoş arzularınıza görə çox sağ olun. Biz də sizə ən səmimi təbriklərimizi çatdırırıq. Qoy üzünüzdən təbəssüm heç zaman əskik olmasın, kədər sizdən uzaq olsun. Yeni ildə sizə möhkəm can sağlığı, arzularınızın çin olmasını, bol nur və sevgi diləyirik. Uca Tanrı ölkəmizi, xalqımızı və bizim dostlarımızı qorusun. Sevgilərlə, sizin Mehriban. Dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni il münasibəti ilə ötən gecə Dənizkənarı Milli Parkda bayram atəşfəşanlığı təşkil olunub. Paytaxt sakinləri və qonaqlar Bakı səmasını al-əlvan rənglərə boyayan bayram atəşfəşanlığına böyük maraq və heyranlıqla tamaşa ediblər. O möhtəşəm görüntüləri şərhsiz təqdim edirik.
Görüntülər həqiqətən möhtəşəmdir. İndi isə gəlin şəhər sakinlərinin və qonaqların bayram təəssüratlarını dinləyək. Ali Baş Komandanımız başda olmaqla bütün Azərbaycan xalqımızı təbrik edirəm. İnşallah 2022-ci il bizim xalqımıza düşərli olar. Neçə belə illərə çatır. Sağ salamın əskərlərimiz gəlsin. Nevram da əskərdir. Bütün xalqımıza gözəl günlər, pis günlər arxada qalsın. Təbrik edirəm. Yeni iliniz mübarək. Yaxşı, mən fəxr edirəm ki, Azərbaycanlıyam. Hər kəsə təbrik edirəm. Qarabağ Azərbaycandır. Yeni iliniz mübarək. Qarabağ Azərbaycandır. İnşallah Azərbaycan xalqı gözəl, günəşli, işıqlı bir gələcəyə Allahın köməklindən addımlayır. Bayramınızı ve yeni yılınızı kutluyorum. Bütün Azerbaycan'a sevgilerle. Tek millet, iki devlet. Yaşasın Azerbaycan, yaşasın Qarabağ! Həbirliyim Azerbaycan! İnşallah bu illeri bu koronavirüsten inşallah kurtarır. Sağ salamatlığından başlayacak inşallah bu ili. Sağ salamatlığından kurtarır. Bütün talebeler uğurlar arzu edirəm. Hamınızın yeni ilini təbrik edirəm. Səmimi qəlbdən. İnşallah hamıya 2022-ci il uğurlu gələr. Çəkdin. Həmişə əmin avalıq olsun cəmiyyətimizə. Təbrik edirəm bayramımızı. Xalqımızı hər zaman var eləsin, birlik eləsin, can sağlıq eləsin. Azərbaycan xalqına firavan həyat, sağlam can, sağlam ruh arzulayıram. Bu təzə il uğuru düşərli olsun hamımız üçün. Ölkəmizin qalib olaraq əvəzsiz bir hissdir. Həm pandemiya dövründən də çıxdıq hər bir şeydən. İnşallah yeni illər daha da uğurlu və düşərli olar xalqımız üçün. Biz Qarabağı tamamilə azad etdik. Mən hər kəsi bu münasibətlə də təbrik edirəm. Yeni ilimiz mübarək. 2022-ci ilin gözləntiləri nədir? Təhsillə bağlı yeni nailiyyətlər əldə etmək istəyirəm. Təhsilimdə yeni uğurlar əldə etmək istəyirəm. Mən Azərbaycan xalqının Ali Baş Komandanın həmrəyli münasibəti ilə yeni il münasibəti ilə təbrik edirəm. Uzun ömür can sağlığı arzulayıram. Səngərdə duran əsgərlərimizə təbrik edirəm. Qalib xalqın, qalib vətəndaşı kimi ölkə rəhbərimizi, cənab prezident İlham Əliyevi xalqımızı təbrik edirəm. Uğurlarımız daim olsun, bol olsun. Təzəli tamam Azərbaycan xalqına ürəkdən təbrik deyirəm. Uğurlu, bərəkətli olsun. İkinci il bütün xalqımıza düşərli olsun. İnşallah hər birimiz üçün uğurlu olsun. Sağlıqlı xalqımıza gözəl bir il arzulayıram. 2022-ci il Azərbaycana daha da uğurlar gətirsin. Xoşbəxtçiliyi gətirsin. Qalib ölkənin qalib vətəndaşları kimi yeni ilə daxil oluruq. Fürsətdən istifadə edib dünya Azərbaycanlarının yeni ilini və həmrəylik bayramını, həmrəylik gününü təbrik edirəm. Çox sevinç duyğuları yeni ilə keçirik, təzə ilə keçirik. Təzə ilə çox xoşbəxt bir şəkildə giriş edirik. Bütün abituriyentlərə universitetə girməyə qəbul olmağı arzulayıram, içində də özüm olmaqla. Azərbaycan xalqıma çoxlu yeni ildə, çoxlu ruzi, bərəkət, pozitiv həyat arzu edirəm. Türkiyədə Azərbaycan hərbçilərinin növbəti qrupu komanda kursunu bitirib. Bu barədə Türkiyə Müdafiə Nazirliyi məlumat yayıb. İspartanın Əyirdir qəsəbəsindəki Dağ Komando Məktəbi və Təlim Mərkəzi komandanlığına kursu bitirən 360 Azərbaycan hərbçisinin buraxılış mərasimi keçirilib.
Vətəndaşların sosial rifahı daim dövlətin diqqət mərkəzindədir. Şəhid ailələri, qazilər, müharibə, veteranları, pensiyaçılar, eləcə də sosial qayğıya ehtiyacı olan digər vətəndaşlar yeni ilin elə ilk günündən bu qayğını hiss edirlər. Ətraflı növbəti materialda. Ölkə başçısının sərəncamı ilə 44 günlük vətən müharibəsində iştirakına görə müharibə veteranı adı və vəsiqəsi verilən və zəfər alt sisteminə daxil edilən şəxslərə bugündən prezidentin aylıq təqaüdü təyin ediləcək. Bugündən həm də vətən müharibəsində şəhid olmuş şəxslərin ailə üzvləri və qazilər üçün yeni vergi güzəştləri müəyyənləşib. Bu, vergi məcəlləsində dəyişiklik edilməsi haqqında qanunda əksini tapıb. Qanuna əsasən 2022-ci il yanvarın 1-dən şəhid olmuş şəxslərin ailə üzvlərinin əldə etdiyi maddi yardımın 20 min manata dək olan hissəsi və Azərbaycanın azadlığı və suverenliyi və ərazi bütövlüyü uğrunda aparılan hərbi əməliyyatlar nəticəsində əlilliyi müəyyən edilmiş hərbi qulluqçuların və mülki şəxslərin əldə etdiyi maddi yardımın 20 min manata dək olan hissəsi gəlir vergisindən azad olunacaq. Bugündən ölkədə yaşayış minimumu, ehtiyac meyarı, əmək pensiyasının minimum məbləği artırılıb. 2022-ci il üçün yaşayış minimumu haqqında qanuna əsasən, yaşayış minimumu əmək qabiliyyətli əhali üçün 220 manat, pensiyaçılar üçün 176 manat, uşaqlar üçün 193 manat məbləğində müəyyən edilib. Ehtiyac meyarı isə 30 manat məbləğində artırılıb. Belə ki, 2022-ci il üçün ehtiyac meyarının həddi haqqında qanuna əsasən, ünvanlı dövlət sosial yardımın təyin edilməsi məqsədi ilə ehtiyac meyarının həddi 170 manatdan 200 manata qaldırılıb. Əmək pensiyalarının minimum məbləğinə də dəyişiklik edilib. Əmək pensiyaları haqqında qanuna dəyişikliyə əsasən, əmək pensiyasının minimum məbləği bugündən 240 manat məbləğində müəyyən edilib. Xəyalə Məmmədova, Astava Xəbər. Əvvəlcədən ödənişli qaz sayğaclarında bu gecə saat 12-dən etibarən yeni il üzrə güzəşli limit həddindən istifadəyə başlanılıb. Mexaniki elektron qaz sayğaclarında isə güzəşli limit həddinə dair hesabat hər il yanvar ayının ilk 10 günlüyündə aparılır. Bu barədə Azəri Qaz İstehsalat Birliyindən məlumat verilib. Bildirilib ki, bu qaz sayğaclarında göstərilən fiziki olaraq oxunuşu yanvar ayının ilk 4 günü bayram gününə düşdüyündən həmin ayın 10-una dək davam edə bilər. COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyət açıqlanıb. Ölkəmizdə daha 28.059 nəfər vaksinasiyadan keçib. Birinci mərhələ üzrə peyvənd olunanların sayı 2641. İkinci mərhələ üzrə isə 3109 nəfərdir. Booster doza vaksinlərin sayı 22309. Vurulan peyvəndlərin ümumi sayı isə 11.346.166-dır. Azərbaycanda daha 595 nəfər koronavirusa yoluxub, 753-ü sağalıb, 12 nəfər vəfat edib. Hazırki dövrədək 616.947 nəfər koronavirusa yoluxub, 599.546-sı sağalıb, 8.358 nəfər vəfat edib. Aktiv xəstə sayı 9.043-dür. Son sutkada 10.549. Ümumilikdə isə 5.863.885 test aparılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. COVID-19-un omikron variantının yayılması ilə əlaqədar dünyada epidemioloji vəziyyət ağırlaşmaqdadır. Birləşmiş Ştatlarda COVID-19-un omikron ştamı ilə əlaqədar xəstəxanaların intensiv terapiya şöbələrində yüklənmə müşahidə edilir. Kanadada da omikron ştamının yayılması yoluxmaların artmasına səbəb olub. Böyük Britaniyada koronavirustan sutqalıq yoluxma halında antirekord yenilənib. Bir gündə 189 mindən çox şəxsin COVID-19 testinin nəticəsi müsbət çıxıb. Xorvatiyada omikrona yoluxmaların artması ilə əlaqədar karantin tədbirlərinin müddəti uzadılıb. Cənubi Koreyada isə sərtləşdirilmiş əks epidemioloji tədbirlər 2 həftə, yanvarın 16-sına dək uzadılıb. Çatdıracağımız məlumatlar bunlardan ibarət idi. Növbəti efirlərdə görüşənə dək salamat qalın.